Və videoda da görə bilərsiniz. Hələ mən görməmişdim. İndi göstərəcəyəm. Və Mehriban Əliyeva və indi göstərirəm sizə. Gedib oturublar Qarabala qardaşların qabağında. Hala baxın. Ay vay vay vay. Oy. Değerli vətənlərim, nə gəzirdi dəllərdə? Dalın qalməllərdə. Elə ki, COP29-a gələn ölkələrin yanına göndəriblər. Buyurun baxın. Buna baxın, değerli vətənlərim, baxın. Buna bak, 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 göndəriblər buna, bak, ona bak. Yəqin ki, görürsə Leylanı, Arzunu, Mehribanı. Görürsə İlhamı, baxın. İlhamı görün, hara göndərirlər? Hani bir ruçka yoxdur mu burada, mən sizə təqdim edeyim. Göndər, göndər bunu. Belə şey qaçır, bax bunlara. Az TV belə şey göstərməz. Hep bunu gülməkdən ötürü gözümdən yaş gəldi. İlham Əliyev, səni o biri dünyada qayıb qoyublar. Ay, səni nədir o? Qəddafinin, Səddamın zadı ruhu səni gözləyir o tərəflərdə. Buna bax, ala bax, ala. Deyim, ora bizim yerimizdə oynar. Allah özüm gülməkdən. Buna baxın, ay millet. Ala baxın. Göndərirlər qarabalaları yanına, ala baxın. Baxın, İlham Əliyev harada qoca tapa bilirim. Ala bax. Oba, İlham Əliyev bir, arvadı, neçə dəqiqə? İlham Əliyev bir, arvadı böyründə, dalda Arzu. Yo, Leyla yenə telefonla oynayır, ampulasındadır. Arzu düzünə baxır, Arzu. Arzu düzünə baxır, Leyla da telefonla oynayır. Bu iki nəfər ağ adam da bu bizimkidir, bu bizimdir bizdə. Leyla Abdullayevanın Fransa səfirinin şeyini yalayan Ceyhun Bayramovdur. Bu da bizimkidir, bax, bu da bizimkidir. Baxın, baxın, ay millət, görün harada otururlar, ay millət, baxın, ay millət. Sizin prezident, heç burada prezident Ay İlham Əliyev, nə gün desə, nəsə də. Da bu qədər də olmaz axı. Mən buradan Amerikanı da qınayıram. Bu qədər də olmaz axı, prezidentə belə niyə şey eləyirsən ki? Bu nədir, bu nədir? Bu nədir ha burada? Burada heç bu ancaq Afrikanın cırtdan ölkələrinin prezidenti var burada. Ay İlham Əliyev kimsə arvadıyla gəlib bura? Ay İlham Əliyev kimsə qızıyla gəlib bura? Ha? İlham Əliyev. Ay İlham Əliyev. Ay bu nədir? Yəni, bu nə biabırçılıqdır bu xalqın başına açırsan? Azərbaycan ölkəsi bu qədər alçalmamışdı. Biri var ki, Trumpa, Amerikaya 100 milyonları, milyardları yedirtməyəsən, bu başqa məsələ. Bir də var milyardları belə yedizdirib, bu nə gündür çəkirsən, hə? Bu nə səviyyədə düşdün, hə sən, hə? Bu nə bəladır düşdüm, ay Allah. Oy, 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 Allah, Allah, Allah. Görürsünüz, prezidenti vurmamışdan qabaq nə hala salırlar.